Dini qabaqcadan xəbər verirlər. Musa İbni İmranın dediyini sübut elə. Qəbul edirsənmi Musa əleyhissalam bəni İsrailə sifariş eləyib dedi ki, sizin qardaşlarınızdan olan bir peyğəmbər gələcək. Onu təsdiqləyib itayət edərsiniz. Yəqin ki, Yaqubla İsmailin qohumluğundan xəbəriniz var və onların hər ikisinin İbrahimə qohum olduğunu bilirsiniz. Qəbul edirsiniz ki, bəni İsrailin İsmailin övladlarından başqa bir qardaşları yox idi? Bəli. Sizin fikrinizcə bu məsələ düzgün deyil? Niyə, düzdür. Amma istəyirəm bu mətləb üçün Tövratdan mənə sübut gətirəsiz. Nur Turi Sina dağından gəldi, Sair dağında şəfəq saçdı və Baran dağındansa bizə aşkar oldu. Tövratın dediyi bu mətləbi inkar edirsin? Bu sözlərlə tanışam, amma təfsirini bilmirəm. Sənin kimi böyük alim bunu bilməlidir. Nur Turi Sina dağından gəldi cümləsi Allahın Turi Sina dağında Musaya nazil etdiyi vəhyə işarədir. Sair dağında şəfəq saçdı cümləsi Allahın İsa İbni Məryəmə vəhyi nazil etdiyi dağa işarədir. Baran dağında bizə aşkar oldu cümləsi, Məkkə ilə bir günlük məsafədə olan Məkkə dağlarından birinə işarədir. Sizin və dostlarınızın dediyinə görə, Peyğəmbərin məşhur sözü belədir ki, iki süvari görürəm, yer onlar üçün parlayır. O süvarilərdən biri ulağın belindədir, o birisi isə dəvənin belində. Həmin iki süvari kimdir? Bilmirəm. Ulağın belindəki İsa əleyhissalamdır. Dəvənin belindəki isə Mühəmməd əleyhissalam. Siz Tövratın bu sözlərini inkar edirsiniz? Yox, inkar eləmirəm. Biz sual edirik. İsa'nın peyğəmbərliyi və kitabı haqqında nə deyə bilərsiniz? Mən İsa əleyhissalamın peyğəmbərliyinə, kitabına, özündən sonra gələcək peyğəmbər haqqında dediklərinə və həvarilərinin də onun dediyini təsdiqlədiyinə inanıram. Odur ki, hansı təriqətə qulluq eləməsinə baxmayaraq, İsa'nın dediklərini, eləcə də Mühəmməd əleyhissalamın peyğəmbərliyini inkar edən şəxsdən bezarlıq eləyir. Məyər hər hökm üçün iki adil şahid şəxs var? Var. Onda sübut üçün Xristian dinini qəbul eləmiş iki tanınmış adil şəxsin adını mənə deyə bilərsiniz? Deyirəm, sən adil şahid deyəndə kimi nəzərdə tutursan? Məsələn, İsa'nın yanında hörmət sahibi kimi tanınan şəxsin sözlərini dəlil və sübut kimi qəbul eləyirsən və belə bir şəxsi adil şahid sayırsan, bu adil şəxs kimdir? Məsələn, tutaq ki, Yuhənnadır. Yuhənna deyiləmi? Bu ki, İsa'nın ən yaxın adamlarından biridir. Məyər bu söz Yuhənnadan deyil? O deyir ki, İsa məni bir ərəbin dinindən xəbərdar elədi, dedi ki, həmin ərəb ondan sonra gələcək peyğəmbərdir. Mən bunu həvarilərə çatdırdım, onlar da yeni dini gətirəcək peyğəmbərə, əhl-i beytə və canişinlərinə salam söylədilər. Bəli, Yuhənna Həzrət İsa'nın adından bir ərəbin peyğəmbərliyi, eləcə də onun əhl-i beyti və canişini haqqında müjdə verib. Yaxşı, onda nəyi gözləyirsən? Əgər bu sözə İncildən mənə sübut gətirə bilsən, inkar eləmərəm. Məyər Yuhənnadan dediklərim İncildən deyil. Bəlkə elə bilirsən, İncili oxumamışam və bu sözləri təsadüfən kiminsə dilindən eşitmişəm. İndi isə icazə ver, mən bir şey soruşum. Niyə siz İsa'nı, estağfurullah, Allah'ın oğlu sayır və onu Allah məqamında tutursunuz? Çünki hər kim ölünü diriltsə Allahdır və ibadətə layiqdir.
yesə də bunu eləyirdi və suyun üstündə yeriyirdi. Ölünü dirildir və cüzəma tutulmuş biçarələrə şəfa verirdi. Amma ümməti onu nə Allahın övladı saydı və nə də ona ibadət elədilər. Hizqil peyğəmbər də ölüləri dirildirdi. 60 il əvvəl ölmüş 35 min nəfəri diriltdi. Bəni İsrail cavanlarından sayılan bu dəstə haqqında söhbətlər Tövratda yazılıb. Bir halda ki, İsanı Allahın oğlu sayırsız, onda Yəsə ilə Hizqilə də gərək Allahın övladı deyəsiz. Peyğəmbərin Musa ibn İmran barəsində sual verəcəyəm. Musa əleyhissalamın peyğəmbərliyinə nə sübutunuz var? Əvvəlki peyğəmbərlərin etmədiyi möcüzələr göstərdi. Musanın peyğəmbərliyinə sübut üçün heç kimin bacarmadığı bir möcüzə göstərməsini söyləməyin düzdür. İndi birdən kimsə peyğəmbərlik iddiasıyla heç kimin bacarmadığı bir iş görsə, deməli, onu da təsdiq eləməlisiniz? Yox, yalnız Musanın göstərdiyi möcüzələr kimi olmalıdır. Bəs Musadan qabaq ki, peyğəmbərlərə necə iman gətirmişəm? Halbuki nə dərya yarıblar, nə daşda bulaq qaynadıblar, nə əsanı əcdahıya çeviriblər və nə də Musa kimi nurlu əl sahibi idilər. Mən dedim axı, kim ki peyğəmbərliyinin sübutu üçün möcüzə göstərdi, onları təsdiq eləmək vacibdir. Onda niyə İsa'ya iman gətirmirsiniz? Deyirlər onun möcüzələri olub, amma görməmişik. Məyər Musanın möcüzələrini görmüsünüz, bu möcüzələr haqqında rəvayətləri də inandığınız adamlardan eşitməmişsiniz? Oxumuşuq. İsa ibn Məryəmin möcüzələrindən də sizə saysız xəbərlər yetişir. Bəs niyə görə Musanı təsdiq elədiniz, amma İsa'ya iman gətirmədiniz? Musa ibn Cəfərin oğlu. Xristiyanlarla yahudiləri məğlub eləyərək öz elminin qüdrətini bizə göstərdin. İndi mənim sahibinin sizə sualı var və əgər cavab versəz, bu cəmaat qarşısında alimliyinə şəhadət verib səni ən bilikli alim elan edəcəm. Sən çox güman Ümran sahabiyisən, elə deyil? Elədir. Sualını de. Allahın dünyada ilk yaratdığı varlıq nə idi? Sual verdim, indi də diqqətlə qulaq as. Allah həmişə tək olub. Yer, göy, kainat olmayanda da o olub. Şəkli, həddi, hüdudu yoxdur. O belədir, təkdir, həmişə də tək olacaq. Və günlərin bir günü o vaxta dək heç bir nümunəsi olmayan bir varlıq yaradı. Müxtəlif xüsusiyyətlərə və sifətlərə malik bir məxluq. Onu nə bir şeyin daxilində yaratdı, nə bir şeylə məhdudlaşdırdı, nə bir şeyə oxşatdı və nə də başqa bir şeyi ona bənzətdi. Yaratdığı bu varlığa əslində Tanrının özünün heç bir ehtiyacı yox idi. Əgər yaradan təkdirsə, yaratdığı insanlar dəyişdikdə özü dəyişmir, Allah həmişə mövcud olub və heç vaxt dəyişmir. Dəyişən məxluqatdır. Xilqətini Allahın daxil etdiyi xüsusiyyətə görə o şəkildən şəkilə düşür. Biz Allahı nə ilə tanımışıq? Çox şeylə. Məsələn? İradəsi, adı, sifəti və bunlara bənzər çox şey. Bunlar eləcə də onun varlığını təsdiq eləyən digər məxluqat da elə Allahın iradəsi ilə yaradılanlardır. O özü nədir? Nurdur. Bu mənada ki, yaratdıqlarını hidayət edir.
Elə deyil ki, yaradılışdan qabaq sakit olub, sonradan dilə gəlib? Sükutu o zaman eləyirlər ki, ondan qabaq söhbət olsun. O məxluqatın içindəndir, ya məxluqat onun? O hər şeydən ucadır. De görüm, sən güzgünün içindəsən, yoxsa güzgü sənin içində? Əgər heç biriniz o birinin içində deyilsə, onda özünü güzgüdə necə görürsən? Mənlə güzgü arasındakı nur vasitəsi ilə. Güzgüdə nuru görürsən? Hə. Onda göstər bizə. De görüm, Xudavənd, həqiqətən təkdir, yoxsa onu belə vəsf eləyirlər? Hər şeyi yaradan Allah təkdir. Həmişə tək olub, heç bir tayı, şəriki olmayıb və yoxdur. Nə məlumdur, nə də məçhul. Nə hafizələrdədir, nə də unudulub. Nə elə bir şeydir ki, başqa əşyaların adı ilə adlandırıla bilsin, nə də elə bir şeydir ki, doğulsun və ömrünü başa vursun. Heç nəyin üstündə durmur, heç nəyə sökənmir, heç yerdə də gizlənmir. Kufədəndir, Yəməndən, Hicazdan, Vasitdən də başqa yerlərdən danış. Hər yeri zülm, sitəm bürüyüb, cəmaat yoxsulluqdan, xəstəlikdən, ölümdən bezara gəlib. Hazreti Ali'nin adına yapılan türbəyə yıllardır beyaz güvercinlər uğruyor. Savaşın başından eksik olmadığı bu topraklara barış tohumlarını onlar taşıyor yıllardır. Türbeye gelen herkesin yüreğinde tek bir dilek var. Barış tohumları artık tutmuş olsun ve filiz versin. Muhteşem bir şey. Bunlar benim barış güvercinlerim. Yıllar önce savaşın başında geldiğimde yine onlarla beraberdim. Mezar-ı Şerif dışında her yer savaş meydanıydı. Bir süre sonra burası da etkilendi. Ama artık barış geldi. Umarım kalıcı olur. Türbe sabahtan akşama kadar dolup taşıyor. Şu anda Mezar-ı Şerif'in içindeyiz. Bugün kadınların çok yoğun olduğu bir gün. Haftanın belirli günlerinde kadınlara izin veriliyor. Her gün değil. Bugün de onlardan biri. İnanılmaz bir sayıda insan geliyor ülkenin değişik bölgelerinden. Hazreti Ali'nin naaşının bulunduğu mezara gidip dua ediyorlar. Mezarın girişinde Özbek lider dostumun hediyesi olan altından bir ayet göze çarpıyor. Şu anda kapının üstünde bulunan, üzerine kelime-i şehadet yazan altın plaka Raşid Dostum Paşa tarafından Mezar-ı Şerif'e hediye edilmiş. Üzerinde şu anda bir güvercin var. Aşağı yukarı 17 kilo ağırlığında ve 3 metre boyunda bir altın plaka. Oldukça değerli. Buraya dilek dilemeye gelen insan sayısı da fazla.
Akşam olup da gün batınca türbedeki hareketlilik daha da artıyor. Hazreti Ali'nin olduğuna inanılan türbede akşam namazını kılmak için herkes birbiriyle yarışıyor. Oh, yeah.
Hacı Sultan'dı. Buyursun. Hay Hacı Sultan, hoş geldiniz. Hacı, klasik ədəbiyyatda azdan çoxdan biraz bilirəm ki, yəni siz özünüz şairi ilə məşğulsunuz, şairilliyi ilə. Klasik ədəbiyyatda ümumiyyətlə bu aşirə, aşura necə tərənnüm olunur? Yəni şairlər tərəfindən bu necə qələmə alınır? Bismillahirrahmanirrahim və bihi nəstəin. Klassik ədəbiyyatda demək olar ki, poeziya aləmində, ədəbiyyatda bu matəm, bu müsibət ən güclü şəkildə tərənnüm olunur. Aha. Şairlər tərəfindən təsvir olunur. Bizim ən görkəmli, ən dahi şairlərimiz, məsələn Məhəmməd Füzuli, Mahi Muharram məsərrət həramıdır. Məhərrəm ayında şadlıq eləmək həramıdır. Matəm bu ayda şəriətə ehtiramıdır, Füzulinindir. Bu ayda matəm saxlamaq, Məhərrəm ayında şəriətə hörmət eləmək deməkdir. Ya Kərbəladan, Kərbəlanı necə nişan verir? Ey Füzuli, məskənim üçün Kərbəladır. Məskənim üçün Kərbəladır. Şeirimin hörməti hər yerdə vardır. Nə üçün məskənim Kərbəladır? Nə qızıldır, nə gümüş, nə ləli, nə mirvaridir. Sadə torpaqdırsa, lakin Kərbəla torpağıdır. Kərbəlada yatan hər bir kəs insan, nə qədər insan yatır, torpağa dönsə də dönməz, düşməz də yerdən. Torpağın götürüb təsbih edərlər, keçər bir-bir şərafətlə əllərdən. Yəni, türbət edib, o Kərbəla türbətindən təsbih edərlər, onu da əzizləyərlər, öpərlər, qoyarlar gözlərinə. Bəli. Ya Məhəmməd Füzulinin Hədiqəti Süəda əsəri var, Xoşbəxtlər bağı. Tövb o əsər, gözəl bir əsərdir, türkcəydə, Azərbaycanca çevrilib o. Kərbəla faciəsində həsr olunub İmam Hüseyin, bir qəşəng bir əsərdir. Nəsimi, uzun illər Nəsimini başqa cür qələmə veriblər o dövrlərdə. Nəsimi, Nuri çeşmi Müstəfa sən ya Hüseyin ibn-i Əli, Göhər ikan xeyrün nisa sən ya Hüseyin ibn-i Əli, Dürr-i taci ətqiya sən ya Hüseyin ibn-i Əli. Nəsimi İmam Hüseyin əsələmə elə qəsidələr, ithaf elim, onun üçüncü cildi var, imkanı olan alsın, oxusun. Nəsimi Kərbəla müsibətinə qan ağlayıbdır. Elə gözəl qəsidələr, mərsiyələr, yəni həsr edib İmam Hüseynin matəminə, onun zalimləri, onu şəhid eləyənləri, qatilləri hamısını lər etdiyibdir. Raci, Əbləsən Raci, Azərbaycan şairi. Belə əhd eyləmişəm, ey bacı cananım ilə, İmam Hüseyn bacısını deyil. Ərsəyi kərb-i bəladə boyanam qanım ilə. Seyid Əzim Şirvani, hər kəs ki Hüseyn tək olmaz aşıq, zövqü ələm-i səfanı bilməz. Nuş eyləməyən meyi bəlanı, keyfiyyət Kərbəlanı bilməz. Bəla çəkməyən adam Kərbəlada nə olub bunu bilməz. Görək, bəladan bir dadsın insan ki, nuş eyləməyən meyi bəlanı, keyfiyyət Kərbəlanı bilməz. Bəla çəkməyən adam deyən, Kərbəla deyəsən o bilməz nədir? Görək, bir bəla çəkən adam bilər ki, Kərbəlada nə olubdur. Mirzə Əkbər Sabir satira şairimiz olub. Amma gör necə məsəl yazıb. Baxdı üçün Əkbərinin nizədə Leyla yüzünə. Əkbər Əli Əkbər İmam Hüseynin oğludur. Baxdı üçün Əkbərinin nizədə Leyla yüzünə. Gördü zülfi tökülüb üçün şəb yerdə üzünə. Nə cür qəşən gözəl mərsiyələr həsr edibdir. Və s. Şah İsmail Xətai. Bütün demək olar klas. Əliyağa Vahid. Mən istəyirdim elə deyim. Bəli, Əliyağa Vahid, şümrüduni ilə Hüseyn düşdü eşqin sevdasına, birisi rey həvasına, biri Kərbəla səhrasına. Yəni, şümrə demişdilər ki, sən əgər bu işi görsən, İmam Hüseyni öldürsən, sənə rey şəhərinin patişahlığını verərik. O məhəbbətlə şümr gəlmiş ki, dünya patişahı olsun. Amma İmam Hüseyn Allaha aşıq idi, Peyğəmbərin dinini, Qur'anı qorumaqdan ötür. Biz bildiyimiz kimi İmam Hüseyin ə.səlamın qiyamının səbəbləri vardır. Birinci qiyamı bu idi ki, din əldən gedirdi, şəriət əldən gedirdi. Yezid zalim idi, zülm eləyirdi. Halalı Peyğəmbərin halalını Yezid həram eləmişdi, hərami halal eləmişdi. Bildiyimiz kimi İmam Hüseyin ə.səlamın hərəkəti
Üsulüddin var, bir de Firuddin var. Üsulüddin dinin köküdür. Din bir ağazdırsa onun kökü var. Üsulüddindir. Firuddin onun budaqlarıdır. Üsulüddin 5'dir, Firuddin 10'dur. Bu Üsulüddini her bir insana vacibdir, bunu bilsin, əməl eləsin. Üsulüddin 5'dir. Tohid Allah'ın birliğidir. Ədil Allah'ın ədalətidir. Nübüvvət 124 min peyğəmbər haqdır. İmamət 12 imam haqdır. Miad ölüm haqdır. İndi burada İmam Hüseyin Aleyhisselam Üsulüddini də əmələ götürdü. Firuddin də əmələ götürdü. Tohid Allah'ın, Allah bildi İmam Hüseyin neynədir? Allah İmam Hüseyin bildirdi ki, çünki qanun da Allah'ın qanunudur. Qur'andır. Allah'ın qanunu Qur'andadır. Amma Yezid tezə qanunlar yazdırmışdı. Ona görə İmam Hüseyin Aleyhisselam subut elədi ki, Allah'ın qanununa heç kim şərik ola bilməz. Allah vahiddir. Ədil. Allah ədalətlidir. Allah'ın xəlifələri də yer üzündə görə ədalətli olsun, zalim olmasınlar. Amma Yezid hakimiyyətə gələndə zülm eləyirdi. İmam Hüseyin ona etiraz elədi. Nübüvvət 124 min peyğəmbər haqdır. Bütün peyğəmbərlər haqdır. Xatəmül Nəbi bizim axirət zaman peyğəmbərimizdir. Peyğəmbər dünyadan getdi. O, İmam Hüseyin sübut elədi ki, peyğəmbər dünyadan gedəndən sonra da onun sözü ölmür. Qanunu da qanundur. Çünki peyğəmbərimiz buyurub ki, "İnnəl Hüseynə misbahul hüda və səfinətun necə." Hüseyn hidayət çırağıdır. Düz yolun işığıdır, nurudur və necat verəndir. İnsanların məzlumlara necat verəndir. Ənə min Hüseyn və Hüseyni minni. Peyğəmbər Aleyhisselam buyurur ki, mən Hüseynlənəm. Hüseyn Peyğəmbərin nevəsidir İmam Hüseyn. Deyir, mən Hüseynlənəm, sonra deyir, Hüseyn məndəndir. Gör, nə qədər ona qiymət verir. Mən Hüseynlən, bu sözdən belə çıxır ki, Peyğəmbər buyurur ki, mən Hüseynlənəm, Hüseyn mənim nevəmdir. Mən Hüseynlənəm. Ay, Yezid, sən İmam Hüseyni necə öldürürsən? Axı, Peyğəmbər deyir, mən Hüseynlənəm, axı. Yəni, onu öldürsən, məni öldürmüsən. Bax, nübüvvətli İmam Hüseyn bunu buyurdu ki, Peyğəmbər buyuran, Peyğəmbər dünyadan gedibsə, onun sözü ölməyib. Onun qanunu ölməyib. Biri də imamətdir. İmamət odur ki, yəni 12 imam həqdir. Bunlar təyin olub Allah tərəfindən. İmamlar Allah tərəfindən təyin olub. Məsələn, Həzrət Əli əleyhissəlamı Qədir Xummuda Allahın Ya eyyuhər rəsul bəlliq ma unzilə iləyke min rəbbik fə illəm təfəl fə ma bəlləqdə risalı. Bu ayəyə əsasən Allah əmr edir Peyğəmbərə ki, Qədir Xum çölündə Həzrət Əli əleyhissəlamı imam təyin edir. Peyğəmbər buyurdu ki, mən kuntu moğla və həzə əliyyum moğla. Hər kəsin mən ağasıyam, Əli də onun ağasıdır. Məndən sonra sizin rəhbərimiz, canışımız Həzrət Əlidir. Və məndən sonra 12 dənə sizin rəhbərimiz olacaq. Peyğəmbər xuda bir-birlərin adlarını deyib. İmam Həsəni, İmam Hüseyni, İmam hamısının adlarını demirələrini. Bəs Allah təyin edir. Bu 12 nəfəri Allah təyin edir. İmam Hüseyin əleyhissəlam imamətdə, Üsulüddində bildirdi, sübut elədi ki, Allah təyin edən şəxslər görək, imam rəhbər olsun xilafətdə. Maviyyənin təyin elədiyi Yezid olsa, bu cür faciə olacaq. Zalimin elədiyi faciə bu cür olur. Beşinci də miaddır, ölümdür. Ölüm müvəqqəti dahamız bir dünyada biz İmam Hüseyin əleyhissəlam əbədi. Yəni cismi, insanın cismi gedir də insan öləndə. Yəni insan əbədi bir ölüm var. Bir də müvəqqəti həyatda insan yaşayır. Yaşadın, gəldin, dünyaya getdin. Atam öldü, rəhmətə getdi. Üç verdik onun üçün, 40 verdik. Bir də elində bir dəfə yad edir, putardı getdi. Ancaq İmam Hüseyin əleyhissəlam ölümü bütün dünya üçündür. Qadağalar dövründə tək o olmayıb ki, qoymayıblər ki, İmam Hüseyin üçün matəm saxlamaya. Qoymayıblər, zirzəmidə saxlayıblər. Gizlini saxlayıblər. Hətta təbliğat eləyən şairlər də olub. Biz ədəbiyyatdan danışanda onlara da öyle deyək ki, onlar da o şairlər də misal üçün istəyirlər qabağını alsınlar. Məsələn, belə bir bizim şairimiz olur, Münzəvi, belə bir beytləri var, qəşəng. Deyir ki, onlar təbliğat aparıblar. Və ya mən Füzulidən, Nesimidən demədim ki, ya belə buyurdular. Onlar deyib ki, bunu düşmən deyir ya, deyir, ey nəsli cavan, baxma kitab-ı şüəraya. Deyir, ey cavan nəsil, oxuma ilə Füzulini, oxuma ilə Nesimini. Ey nəsli cavan, baxma kitab-ı şüəraya, məndən söz eşit, ağlama şahin şəhədaya. Mənim sözüm ağzı, imam sözü matəm sağlam. Görürsən, ayıq olasın, mən buna ne cavab verim? Cavab bab belədir. Min ildir Hüseyn, min ildir Hüseynin matəmi gedir. Min ildir. İndi biz deyik, 1300 il nə qədər də? Beyaz deyim sözdə. Atam dünyadan gedir, 40. Bəli. Saxlayan il qutardı getdi. Min ildi Hüseynin matəmi sinə dağlayır. Biz ağlamasaydı, anası Fatimə ağlar. Bilsən, biz İmam Hüseynin anası kimdir? İmam Hüseynin anası Peyğəmbər Rəsulullahın qızıdır, Fatimə-i Zəhradır. Ya orada sonra deyir ona, gör ki, cavab verir buna, deyir ona ki, öldürdü birini səltənət üstündə ərəblər, deyirlər ərəblərdir, səltənət üstündə bir-birinə davə ediblər. Bu düşmən deyir, sən qarə giyib köhnə pərəst olma, bərader. Sən qara paltar giyib nə köhnə pərəst? Cavab ver onlar. Din üstə ölən zindədir, biganə danışma.
İslamı Hüseyn saxladı, əfsanə danışma. Çünki biz bilirik ki, Quran xəbər verir ki, "Vəla təqulu limən yuxtəlu fi səbilillah əmvat bəl əhya bəlakin la təşurun." Çünki Quran xəbər verir ki, Allah yolunda, din yolunda ölən şəxslərə ölü deməyin. Onlar diridirlər. Siz onu dərk edə bilirsiniz. Din üstə ölən zindədir. Əfsanə danışma, İslamı Hüseyn saxladı. Biganə danışma. Görürüm, onlar da bir şey çıxmıyor. Deyir, möhkəm vurursan sinəyə, sinə vururlar İmam Hüseyin üçün. Möhkəm vurursan sinəyə, qəlb üstə xətərdir. Ürək üçün çıya, pisdir. Möhkəm vurursan sinəyə, qəlb üstə xətərdir. Tip bəhli deyirlər, bu əməl qəlbə zərərdir. Həkimlər deyir ki, ziyandır ürəyə vurmaq. Cavab verirlər. Qəlbi mərəzin sinəyə vurmaqdır şifası. Qəlbin dərdi dərmanı sinəyə vurmaqdır. Bu eşq Hüseyndir, nə təbibi, nə dəvası. Bu İmam Hüseyn eşqidir, insan ki, onu vurur, sinə vurur, özünə ayıldır, qəlbinə ayıldır, ürəyini agah eləyir. Bütün bədəni lərzəyə götürür ki, ayıq ol günə. Bu günlər İmam Hüseynin aşurasıdırsa, burada bir qəhrəmanlıq var. İmam Hüseyn elə cəng edirdi Kərbəlada, İmam Hüseynin qəhrəmanlığını çatdırmaq lazımdır insanlara. Kərbəlada İmam Hüseyn elə cəng edirdi, hamısı da bilir ki, İmam Hüseynə boyun oldular ki, aşura günü İmam Hüseynə boyun oldular ki, gəl günə sən. Tabi ol günə, İmam Hüseyin o axşam dedi ki, Tasua axşamları, Aşuranın axşamı. İmam Hüseyin əsəlam o gecəni Həzrət Abbası göndərdi qardaşı, bir gecə möhlət istədi, ona Aşura axşamı deyirlər. Ne üçün istədi bu gecəni? Dedi ki, Əbəlfəz Abbası getdi günə onlara ki, Şümrə de günə ki, onlardan bir gecəni icazə istəyir. Onlar elə biləcəklər ki, mən bu gecəni istəyirəm ki, fikirləşim ki, səhərə isə ki, bəlkə mən səhər dedim, onlar ki, daha tabi yerisə. Hələ bu qabacılandı ki, nə onlara ki, mən onlara tabi olmayacaq səhər. Amma gecəni ona görə istəyirəm ki, inni uhubbu səna. Mən namazı çox istəyirəm. Mən namaz qılmaq istəyirəm. Mən Quran oxumaq istəyirəm. Çünki Quran əldən gedirdi, din əldən gedirdi. İmam Hüseyn qiyamı ilə Quranı da diriltdi. Deyir, təbliğ-i küfrə baxma. Taat sensiz olmaz. Əhkam-ı dini Quran isbat sensiz olmaz. Səyül səfa və mərvə miqat sensiz olmaz. Ne üçün? Zəhra açıbdır başın, Taha Hüseyni ağlar. Zəhra kimdir? Zəhra Peyğəmbər Xudanın qızı. Taha kimdir? Taha ma ənzəlna əleykəl Qur'an əli təşqa. Taha Muhammed Aleyhisselam ki, Qur'an ona nazil oldu. Aşura gün İmam Hüseyni atdan sala bilmirdilər. Elə rəşadət nələ, elə şücaətlə cəng edirdi. Hacı minnətdarım, bax bu ayaqları siz doğrudan bir söz dediniz ki, bu sinə vurmaq hardan yaranıb hacı? Sinə döymək, yəni sinə vurmaq. Bəli, Adəmdən sinə vurublar. Adəm Peyğəmbərdə birinci ulu insan ki olub Adəm Əleyhisselam. Bəli. Adəmdən bu gəlib bütün müqəddəs insanlar ağlayıblar. Siz bilirsiniz, Adəm Əleyhisselamı behişdən xaric elədilər. Yəni bir buğda yediyinə görə behişdən xaric olub dünyaya nə qədər ağladı. Allah Taala Adəm Peyğəmbərə o qədər ağlayırdı ki, nə üçün mən bir dənə buğdanı mənə qadğan eləmişdi ki, Allah mən yemişəm. Nə üçün diyana bilmədim, yedim ki, məni bey. Ağlayırdı, başına qaldırmırdı yuxarı. İlahi tərəfdən nida gəldi, ya Adəm, sən bəyən məndən küsmüsən, səni behişdən qovmuşam, başını qaldırmırsan dərgaha. Nida gəldi ki, Adəm Əleyhisselam bu ağlamaqdan gözləri cu eləmişdi mənə çiyinə su tökür. Dedi, yox ilahi, küsməmişəm səndən, xəcalətimdən başımı qaldırmıram yuxarı. Bir dənə buğda nə idi? Onu nəfsimi saxlaya bilmədim, yedim, ona görə ağlayıram. Bəs mənim keç günahımdan, Cənab-ı Cəbrail nazil oldu, dedi, sən Allah keçəcək günahından. Adəm Əleyhisselam başına döydü, gözünə döydü, sinəsinə vurdu, ağlayırdı Allah. Dedi, sənin üçün Allah keçəcək, qurban keçəcəksən, tövbə eləyəcəksən, Allah sənin üçün keçəcək budur. Amma bir dənə, sənə mən sirr öyrədim, mələk dedi Cənab-ı Cəbrail, sənə bir dənə sirr öyrədim mən. Tez, asan yoluna Allah səni bağışlayar. Dedi, nədir? Dedi ki, asımana bax, baxdı, gördü, 5 nəfər adamın adı yazılıb. Həzrət Muhammed, Həzrət Əli, Fatıma-i Zəhra, İmam Həsən, İmam. Bu əhl-i beytdir. Allah-u Teala bu 5 nəfərə görə bütün insanları və kainatı xəlq eləyib. Dedi, bir-bir bunlar sənin neslindən gələcəklər dünyaya. Bir-bir bunların adı, Füzulun Həqiqət-i Səda əsəri var ha. Kim bunu oxusa orada var. Bir bax, mən deyirəm bunu, deyir bir molladır bunu danışır. Yox, Füzulun Həqiqət-i Səda əsəri oxusa orada hamısı yazılıb. Ki orada dedi ki, bir-bir bunlara and ver. And verdi ki, sənə and verəm Həzrət Muhammed Peyğəmbər yazılıb adıda, günahımdan keç. Sənə and verəm Əli Əleyhisselamı, sənə and verəm. Dedi, amma and verəndə ağlama eylə. Ağlama olmasın. Dedi, ha, oldu. And verəm Həzrət Fatıma-i Zəhra keç, ağlamadı. And verəm İmam Həsənə, gələndə İmam Hüseyin adı deyə bilmədi, başladı ağlamaya. Cənab-ı Cəbrail mələk, dedi, sənə demədim ağlama, necə ağlayırsan? Dedi, bilməm özümdə asılı olmayan. İkinci dəfə and verəm, yenə də gəldi İmam Hüseyin başladı ağlamaya. Dedi, olmaz. İkinci dəfə İmam Hüseyinə gəldi, Allah təhər nida gəldi Cənab-ı Cəbrailə ki, işin olmasın Adəmdə, qoy ağlasın Hüseyin üçün, mən Adəmi bağışlayıram. Çünki İmam Hüseyin, Həzrət İbrahim Peyğəmbər, İmrahim Peyğəmbər, imtihan olur insan iki şeylə,
Çox şeylə imtahanlı, əsasən iki dənə şey. Bir dünya malı ilə, bir də ki, övladla. Əl-mal vəl-bənun zinətül həyat dünya. Quran xəbər verir ki, dünyada sizin üçün zinətdir, mal, dövlət, övlad, ən çox imtihan olursun. Görürsən ki, Həzrəti İbrahim öz oğlunu necə apardı? İmam Hüseyn deyir, razına Allah rəhmət eləsin, düşdü İbrahim əgər şövqə həvayı eşqə, etmədiyi tabi vəli, dərdi bəlayı eşqə. Bircə qurban ilə gəldiyi o minayı eşqə. Gəlmişəm mən bura 72 qurbanım ilə. İmam Hüseyn 72 nəfər qurbanla gəlmişdir. Həzrəti İbrahim peyğəmbər İsmaili götürmüşdü. İsmailin də əvvəzində qoç nazil oldu. Ancaq İmam Hüseyn əleyhissəlamın 72 qurbanı kesildi Kərbəlada. İmam Hüseyn 8 Zilhiccə Məkkədən çıxdı. Məkkədə idi İmam Hüseyn. İmam Hüseynin hicrətidir bu, böyük hicrətdir. Peyğəmbər hamımız biliriz ki, Məkkədən Mədinəyə hicrət eləmişdi. Yəni ərəblərin əlindən, Qureyşlərin əlindən, ona əziyyət verən ərəblər ki, var idi bütpərəstlər, İslam təhlükədə idi. Ona görə Peyğəmbər gecə ilə hicrət elədi, getdi Məkkədən Mədinəyə, Mədinədə İslamı təsis elədi, möhkəmlətdi, qurdu. Bu Peyğəmbər, amma İmam Hüseynin hicrəti, yəni qalxması bu deməkdir ki, ikinci bir hicrət idi, o Peyğəmbərin təsis elədiyi, yaratdığı İslam əldən gedirdi, Yezidin hakimidir. Ona görə İmam Hüseyn Mədinədən hicrət elədi əksinə, Məkkəyə. Gəldi Məkkəyə, Məkkədə də bildilər İmam Hüseyin əleyhissəlam Məkkəyə gəlir, Məkkədə minada terror eləmək üçün, suiqəst eləmək üçün, onu öldürmək üçün adamlar dayanmışdı. Ona görə 8 Zilhiccə İmam Hüseyin əleyhissəlam qurbanını kəsdi, çıxdı, Allah tərəfindən ona bildirdi ki, çıx Məkkədə. Çıxdı ki, Allahın evində qan tökülməsin. Neçə nəfər bir-bir çıxırdı, pəhləvanlar hamısını öldürürdü. Ərəblər tək-tək dağılır. Sonra baxdılar, gördülər, yox. Tək-tək sərkədələri hamısını öldürür. Dedilər, bu birisi kimdir, bu Həzrət Əlinin oğludur. Bunlar şücaətdir, bunların qabağında tək-tək diyanmaq olmaz. Hücum eləyin bir yer. Gene də hücum eləmişdilər İmam Hüseynə. Gene də onu atdan sala bilmir. Elə igid idi. Biz görə İmam Hüseynin qəhrəmanlığını xalqa çatdıraq. İmam Hüseyn şəhid oldu, qələbə çaldı. Onun qanı qılınca qələbə çaldı. Və bizim bugünləri Qarabağımız əldən gedib. Bizim cavanlarımız, gənclərimiz Aşuradan məhz ibrət götürməlidirlər ki, düşmənin qabağından nə qaçır? Nə də tabi olur düşmənə, vuruşur. Elə vuruşur ki, bu zalimlər deyirlər ki, bunu atdan salmaq çətindir, elə rəşadətlə, şücaətlə vuruşur. Onda fikirləşirlər xəyanət eləməkdən ötürü, onlar deyirlər ki, onu sustadmaq lazımdır, onun da yolu budur. Özü təkdir vuruşur, atdan sala bilmirlər, şücaətlidir, rəşadətlidir. Bir dəstə qoşun hücum eləyək onun xeymələrinə. Bacıları, qızları, qadınları, hamısı, biz onların üstünə hücum edəyək ki, onlar qışqıracaq, onların səsinə işləndə nə olacaq, qolları sustaşar. Ona görə bir dəstə qoşun, xeymələrə hücum edildi qadınlara, Cənab-ı Zeynəb, Cənab-ı Külsüm, İmam Hüseynin bacıları, uşaqları başladılar qışqırmağa. Cənab-ı Zeynəbin səsi İmam Hüseynin qulağına gəldi də qolları süslü oldu, o da bir dənə gözəl sözlüdür. Diyandı atın üstündə, dedi, ay zalimlər, mən əllə bilirdim sizin dininiz yoxdur, sən demə heç sizin kişiliyiniz də yoxdur. Qadınlarla nə işimiz var? Gəlin, mənə cəng eləyir də. Vaxt da ki, oldu ki, o vaxt ki, gün artı zöhr-ü aşura, İmam Hüseyin əsəlam, Allah tərəfindən, özü İmam Hüseyinə atdan salmayıblər. İmam Hüseyin özü qılıncını qoyub qınına, deyib, indi vaxt tamamdır, gəlin, hücum eləyib. Deyib, onun sözü budur. Və inkana dini Muhammed, ləm yəstəqim illa bi qətli, fəyal suyuf, xuzinu. Əgər mənim qalməyimlə din əldən gedəcək, mən ölməliyəm, mənim ölümlümlə, ölməyiliyimlə Həzrət Muhammedin dini istiqamət tapacaq. Deyanmayın, ey qılınzlar, ey nizələr, alın mənim sinəmi. Hər imama bir şeir yazmışam burada. Və icazə versin İmam Hüseynə həsr etdiyim şeiri oxuyarım. Buyur, buyur acı. Bismillahirrahmanirrahim. Rəbb oldu yəqin eşqidə cananı Hüseynün, məlumudur haqq əhlinə ünvanı Hüseynün, çün ruz əzəl etdi qəbul qanə boyansın, can verməyə amadədir qurbanı Hüseynün, şövq ilə ona söylədi ləbbəyik əbəlfəz, sərdar hünərvərdi o heyranı Hüseynün, göndərdi Əli Əkbəri meydanı cihadə, al qanə boyandı gül-i reyhanı Hüseynün, ləb təşnə Əli Əsqəri ağuşuna aldı, oxlandı susuz Əsqəri nalanı Hüseynün, səsləndi bilinsiz bunu ey leşkəri bidin, baş verməyə yox baki, var imkanı Hüseynün. Cəddidi Mühəmməd, atası Heydər-i Kərrar, Zəhra anası, izzəti həmşanı Hüseynün. Düşmən qabağında özünü əymədi əsla, İslam'a həyat verdi axan qanı Hüseynün. Azadəlik izhar elədi kərb-ü bəladə, bundandır ki, minlərlədir Sultanı Hüseynün. Çox sağ olun, Hacı Sultan, çox sağ olun. Bəli, Hacı Sultan, Əhl-i Beyt şairlərindən.
Salam edirəm Hacı xanım əsərinə və təşəkkür varım deyir, minnətdarım ki, bizimlə əlaqə bağlayıblar, eşidirik Hacı Sultan ağanın sözləri. Allah razı olsun, Allah kömək olsun inşallah. Sağ olun sizi də. Cənab Zeynəb haqqında istəyirəm bir mərciyə, nə oxuyayım, siz orada yad elədiniz Rəhim Münzəvinin adını. Mən Rəhim Münzəvi ilə görüşmüşəm, o Azərbaycana gəlmişdi 91-ci ildə, Allah rəhmət etsin Rəhim Münzəvi. Bəli, bəli. Sonra bəli, buyurun, buyurun, Hacı Sultan, buyuruz. Zeynəb qalıb viranədə, söylər məni nalanı gör. Ali, Əli düşmüş əsir, zülm eyliyən ütvanı gör. Gəl Kərbəla meydanına, basmış Hüseyn öz qanına, sabiq qalıb qeymanına, cananə qurbanı canı gör. Yetdi əxi əldən gedib, Zeynəb dəxi candan bezib, Şam-ı səhər fəryad edib, gəl bu qəmi hicranı gör. Düşmən tutub sağı solum, qandan nişan almış yolum, keçmiş dəmir zəncir qolum, təndən axan al qanı gör. Eylər ədu min tənələr, dünyada mən çəkdim nələr, ot tutdu yandı xeymələr, bu ot saçan meydanı gör. Bu mülk bir viranədir, bu mülkü bir viranədir, hər kəs mənə biganədir, məskən mənə qəmxanədir, məndə qəmi əhsanı gör. Verdi çəkinə teşnə can, bu dəşt içində bağlı qan, sorma nədir bunca fəğan, gəl ağlayan sultanı gör, gəl ağlayan sultanı gör. Çox sağ olun. Çox sağ olun. İltimas-ı dua.